xəyalım o idi ki, mən həkim olum. Aktivizmə başladıqdan sonra fərqinə vardım ki, əslində mən insan haqları mövzusunda, yəni aktivizm mövzusunda hüquq müdafiəçisi olaraq daha yararlı ola bilərəm, nəinki həkim oluram. Xəbərini görəndə bu mənə doğrudan çox ciddi təsir edir. Hətta mən yadımda xəbər oxuyub ağlamışdım ki, necə olur ki, 14 yaşındakı bir insan özünü intihar eləmək məcburiyyətində qalır. Ağlımda olan o idi ki, insanların təpiklərini yəqin kimsə ya aksiya keçirər, ya anın günü keçirər, nəsə bir şeylər, hər hansı bir event yaradılar və mən də oraya gedərəm. Gördüm ki, yox, hələ event yaradan vəsair yoxdur və özümə o sualı verdim ki, niyə də mən yox? 14 yaşım var və mən də elin ayına yaşadam və o yaşda bir insanın intihar eləməsi gecədən dəhşətdir. Təkcə və yəni bu biz bu hadisədən sonra yəqin ki, düşünərdik ki, Təhsil Nazirliyi və ya hansısa bir qurum gecədən ciddi bir qərar verər, ciddi bir açıqlama verər. Amma təəssüf olsun ki, Təhsil Nazirliyinin verdiyi tək qərar pəncərələri bağlamaq oldu. Qadın haqları gündə mən də qərar verdim ki, həm təhsildə, həm də qadın haqlarla bağlı hər hansı bir şüar yazım. Şüar belədir ki, yubqamın boyunu yox, təhsilin səviyyəsini ölç. Bunu məktəbdə qaldırdım. Həmin günə çox təpki görmüşdüm. Həm məktəb rəhbərliyindən, məktəb müəllimindən, ətrafda olan uşaqlardan, 11-ci sinif olanları mənə qarşı təzyiq etməyə qalxmışdılar. Çatışmanın günündə LGBT fərdləri ilə bağlı plakat qaldırdım. Hansı ki, məncə məktəblərin ən yaralı yerlərindən biri də elə homofobiyanın müəllimlər tərəfindən belə təlqin olunmasıdır. Yəni, ətrafıma toplaşan belə bir qrup var idi. Hərəsi müxtəlif suallar soruşurdular. Orada çox böyük, əsasən, demək olar ki, uşaqların çoxu lağı eləyirdilər. Amma doğrudan nəsə öyrənmək istəyən adamlar var idi. Uşaqlar alışıq olmadıqları bir şey gördülər. LGBT mövzunə bağlı müsbət bir rəy gördülər. Hansı ki, bunu çox nadir görürlər. Ən azından öz sinifimdə gerçəkdən bunu gördüm ki, uşaqlar artıq dəyişdilər. Başa düşdülər ki, hə, sana aid deyirsə, biz də deyə bilərik, o şey yaranmışdı. Məsələn, qadın haqlarla bağlı olan aksiya məncə yaş qısıtlamasına, yəni yaş məhdudiyyəti olmayan bir şeydir. Azərbaycanın bu problemi fərqində olan bir fərd kimi məsuliyyətə başa düşürdüm ki, əgər mən aksiyada getirsəm, iştirak edəsəm, orada daha çox adam olacaq, biz daha çox səsimizi eşidiləcəyik. Telefonu bitirəcəksən? Qızlar bəlkə kimsə tutulan yadı niyə darxasınca lazım olsa gedərək də. Yenə deyək, bayılıza da varsan uşaqlar. Rəbiyyə saxlayıblar. Saxlayıblar? Rüstəmi Rəbiyyə saxlayıblar. Sən şey yapardılar, Qaradağ polis bölməsinə. Polis bölməsinə aparmayacaqlar, oradan yəqin ki, yenidən atlanacaqlar, yəqin ki. Yox, Ləhbətəndən keçiblər, Qaradağ polis bölməsinə gedirlər. Yenə qayıdırlar. Yox, Qaradağ, elə yazıblar, Ləkəsinə Qaradağ tərəfdə.